Sofre Gold. Lider televizyonu izleyen benim çok sevimli ve çok talepkar tamaşaçılarım. Her birinizi salamlayıram. Benim çok örmət ettiğim iki hanım bugün buradadır. Metanet İskenderli, nenki Azerbaycanlı, ricad Azerbaycanlı hüdudlarından çok çok kenarda, çok sevilen bir sənətkarımız. O, ne bileyim, uzun illerin dostu, aile dostu. Metanet Hanım, hoş kef sefalar getirmişsiniz. Toma Hanım tanınmış, medium, onu da nenki Azerbaycanlı. Ben başka ülkeye gidende de Toma Hanım soruşurlar. Neye göre Toma Hanım en çok Lider televizyasında görsendiği için Toma Hanım da hoş gel sefalar getirmişsiniz Toma Hanım. Şeref vermişsiniz geldiğiniz için. Tamaşaçılar nezerine çatdırıram. Toma Hanım Lift'te kimin galip olacağını artık mene söylemişti. Lift'in dördüncü gününde söylemişti. Ama o sürpriz dağılmasın diye biz onu söylemedik, açıklamadık tabii ki. Ve Toma Hanım'ın o uzak gördüğüne belədəm. Ve Toma Hanım, bir daha tamaşaçıları üzerine çatdıram. Toma Hanım, Metanet Hanım, bir şey diyeceğim. Onu Toma Hanım'dan soracağım. Bizim Metanet Hanım'ın bizim aramızda bir iskra var. O da çok tez başa verir. Başka bir şey de var. Başka bir şey de var. Ondan danışacağız. Çok maraqlı olacak. Ve Toma Hanım bir... 6 ay bundan önceydi. Biz kafede oturmuştuk Liderin kafesinde. Excellent'te. Toma Hanım hiç neden zıbıktı bıraktı bana dedi ki Serkan bir tane bir proyekt üzerinde işleysen alınmayacak. Ama nedense seni gözlemediğin yerden ele bir teklif gelecek ki o sana uğur getirecek. Bak hemen o Lift proyektiydi ki Toma Hanım bir 6 ay bundan kabak onu bana söylemişti. Yanvar ya dekabr ayı bu bayram ərəfəsiydi. Yeni il bayram ərəfəsiydi. Toma Hanım buyurun ben sizi eşitmek istedim. Hoş gelmişsiniz. Mən fəxr eləyirəm. Səməd müəllimə, Metanet xanımla. Hər bir kəs. Çox sağ ol ki, məni dəvət eləmişsiniz, Sərxan müəllim. Hani... Toma xanım, mən sizə bir söz deyim. Ümumiyyətlə, belə bir şey, bax belə düz saxlayayım, belə. Ümumiyyətlə belə bir şey var. Mən Moskvada söylədim. Sənətkarlardan gedir söhbət. Ya, yəni hər işin öz sənətkarı var. Yaxşı işi bilən danışa bilmir, yaxşı danışan işi bilmir. İndi siz işi bilənsiz deyə danışan deyilsiniz, danışmağı bilmirsiniz. İşi bilməyən neynəsin, o pulu necə qazanırlar? O işi bilmir axı, başlayıb danışmağınla iş tutur. Birinci Allahdır, Allahımızdır. Hər bir kəs Allahın qabağında baş əyməlidir. Ancaq elə pis əməllərlə gəlirlər ki, yanma deyilir, bunu belə elə, bu işi belə gör. Elə şey eləmirəm mən, Allah öz dəyişdir. Pis əməllərdən uzağam. Kimsə cadusu var, kimsə cini var, cinlə bağlı çoxdur məndə. Cinlərlə işləyirsiniz? Bəli. Cinlərlə nə edirsiniz? Namaz qılanlarda çox olur. Ən çox namaz qılanlarda cin olur. Yata bilmir, boğulmalar olur, darıxmalar olur. Yəni, pis əməllərlə dola. Beləncində. Sonra cadı çıxardıra. Ən çox rayon yerlərində olur, çox. Bölgələrdə olur, çox-çox. Çox-çox bölgələrdə olur. Mikrofonu alın, Səməd müəllimə. Mən bax, axır vaxtlar, deyimdir, elə bir başımın üstündə yox. Gecələr mən qorxudurlar. Gecələr. Cinlərdir də. Gəlib başımın üstündə dururlar. Cinlərdir. Hiss edirəm, kimsə var, ayılıram, yoxa çıxır. Cinlərdir. Ya o qara olur, qara görsənir gözlə. Ya da ağ görsənir. Ya ağ paltarda gəlir, ya qara paltarda gəlir. Üstümə bəzən, nəsə elə bir... Hiss edirəm ki, belə nəsə salınlar üstümə belə. Bəli, o cinlərdir. Bir də görsən, yox oldu, bir müddət olmadı. O cinlərin əlamətləridir. Bir də görsən, elə bucaqlarında getirilər uşağı. Yəni, 18 yaşında, 15 yaşında heç baxışı. Adama baxıb küskürür adamın üstə gəlir. Əl çəkmənlə, çıxın, gedin buradan. Toma xanım, siz insanın üzrünə baxanda, yəni ki, bir neçə dəqiqədən sonra, yəni ki, onunla bağlı fikir formalaşır, yoxsa daha sonra, məsələn, verilişlərdə deyirlər ki, məsələn, mən deyirəm ki, bir verilişə də getmişdim, gənc cavan bir oğlan idi, təbii ki, inanmadım, yəni ki, onun elədiklərinə, getdi, harada nəsə çıxar, deyirəm, mənimlə bağlı bir fikir söyləyə bilərsə,
hadisesi mənim için bugün uğurlu 3 hadis olur. Hiç olmasa birinin yaxınlıq denende, mən ucu ipucu verdim sənə, deyə bilmədik, bizim için otaq lazımdır, orada bağlanmalıyıq, onu deməliyik. Bütün bunlar nədir? Yox, elə deyil. İnsan gəlirsə, 2-3 dəqiqə sonra informasiyası gəlir. Yəni, özür biz ki, mən ətir ilə, yəni, adamın, insanın iyi ilə baxıram. Yəni, işte, ilanlarım var mənim, ilanlarım, yəni, onlardan qida alıram mən. Necə yəni? İlandır, qurbağadır, mən qorxmam, öpürəm. Yəni, danışırsın. Ama mənim nəvəm, mənim nəvəm o ilanı çox xoşlayır. Bu uşaqdan nə vaxt soruşursan ki, nə alım sənə? İlan. Deyir ki, ilan. Mən ilandan qorxmuram. Heç vaxt da qorxmaram. İlan gəlir, mən ilanlar inə kimi gəldi yan qabağımda belə. Heç nə eləmir. Mənim yuxuma tez-tez ilan girir. İlan yaxşıdır. Hətta görürəm ki, bu yaxınlarda gördüm, gördüm belə böyük bir başı var. İlahi, bu məni öldürmək istəyir. Bu ilanla mən vuruşdum. Qoymadım ki, məni öldürsün. İnanın ki, gücdən düşmüşəm. Olan şeyə danışam, yuxumu danışam. Gücdən düşmüşəm, amma mən bunu öldürdüm. Üzvə baxıb. İlanı öldürdüm. Üzvə baxıb belə. Hətta özünə deyirəm, ay Allah, mənim gücüm yoxdur, mən bunu necə öldürəcəm? Mən bunu necə öldürəcəm, çünki məni öldürməsin. Axırda yəni gücdən düşsəm də, mən onu öldürdüm. Bax, belə bir yuxu görmüşdüm bu yaxınlarda. Necə? Yaxşı yuxudur. Bəli. Siz bəzənin ay qızlar, çiçəklərə tay qızlar, yerdə yanan ulduzlar, günəş qızlar, ay qızlar. İnsanlar nəyi özündə hiss edəndə və necə müraciət eləməlidirlər, hara müraciət eləməlidirlər, nədən başlamalıdırlar? Ən çox, yəni sənətkarlarımızda ən çox göz nəfis olur. Ən çox göz nəfis olur. Bir bəxtəvərdir, getdi. Toyu çoxdur. Yəni belə insana çox oluram da, yəni ünsiyyətdə çox oluram, yəni tanımış adamlardır, çox istədiyim adamlardır, siz də çox istəyən böyük hürmətim var. Yəni ən çox göz nəfislə bağlı olur. Olub ki, məsələn, sizin yanınızda bax dizini deyim, amma adını çəkin. Olub ki, gəliblər sizin yanınıza deyirlər ki, məsələn. Mikrofon ayırır. Yəni bax, heç olub ki, məsələn, adını çəkməyin də, xahiş edirəm deməyin, hə. Biləm, çəkməyəcəksiniz, yəni sadəcə prosto hə yox deyin. Olub ki, məsələn, gəlib deyiblər ki, Mətən xanım üçün nəsə pis eləyib. Yox, elə bir şey olmayıb. Olmayıb ki. Vallahi ya, olmayıb. Amma bir şey də var da, Toma xanım pislik üçün heç nə eləmir. Allah özü də eşidir. Yəni sizə, axı bayaq dediniz ki, olub gəlib deyiblər ki, belə pis şeylər mən eləməmişəm. Yəni, müğənnilər yox, yəni qıra, belə də iş adamları çox olur belə. Nəsə, efir vasitəsini demək olmaz. Mən deyirəm ki, adını deyirəm. Sadəcə olaraq, hə, yox, olub olmayıb. Yox, olmayıb. Valla, mənim o vaxtlar yadıma gəlir ki, hətta təyyarədə belə uçanda, mənim arxa tərəfdə ikinci sırada oturmuşdu bir dənə xanım. Dedi, mən ekstra sesəm, mediumam, nə biləyim, yəni yarım saat danışandan sonra bildim ki, kimdir. Və sözün əsr mənasında çantasına gəzdirdi mənim. Bəlkə bir 5 şəkilim ki, həmin şəkilim ki, mənim özümdə də yoxdur. Şəkillərimi ona vermişdilər ki, Sərxan üçün nəsə eləmək. Amma o da eləyən idi. Yəni ki, o bir adam tanıyıram ki, amma dedi ki, mən heç vaxt eləməmişəm. Heç vaxt pislik eləməmişəm. Mən də inandım axı həmin dəqiqə. İnsan üzündən bilinir pislik eləyən adam. Baxıcının üzündən bilinir.
O da onun gözleri çökür o insan qabağında. Her şey pulla Toma xanım, sayılmır. Toma xanım, siz Hayır, artık peşekar, peşekar sənətkarsınız. Peşekar ekstrasensiniz. Düz deyil. Deməli, mən orta yaşlıyam. Artık show biznesdə deməli, çox can qoymuşsunuz. Bəli. Və mənim zaşita sözü var. Bəli. Deməli, kim mənə pislik eləyir? Özünə qayıdır. Kim mənə pislik eləyir? Deyirəm, ay Allah. O pisliyindən qalmır. Mən öz yaşlılığımdan nüş qalmalıyam. Bəli. Və bu, deməli, bu məni müdafiə eləyir. O öz pisliyindən qalmırsa, mən öz yaxşılığımdan nüş qalmalıyam. Düz eləyirəm mən ya yox. Düz eləyirsiniz. Maşallah, maşallah. Şükür Allaha. Şükür Allaha. Yaxşısız maşallah. Həmişə uca olasız. Toma xanım, ümumiyyətlə, nəyi məsləhət görərdiniz? Yəni, deyəcək nəyiniz var? Yəni, hansı fikirlər var? Göz nəfis. Göz nəfis. Yəni, elə şeylər, yəni... Toma xanım, onlardan qorumağa deyəcəm. Toma xanım, bilirsiniz mən sizdən nəyi istəyirəm? Yəni, nəyi istəyirəm? Çünki sonra mənə o sualları verməz nə deyə? Mənim telefon cib nömrəm də, yəni əl telefon nömrəsi də artıq tamaşaçılar da var. Yəni, məni Toma xanımı görəndən sonra məni bezar etməsinlər deyə, siz bəri başdan deyəm. Məsəl üçün, mən adi bir tamaşaçıyam və inanıram belə bütün bunların hamısına və Toma xanımın yanına gəlirəm ki, Toma xanım mənə köməkli yerin. Toma xanım hansı işlərdə? Nədə köməklik eləyə bilər və tam məsuliyyəti ilə hansı işləri görür? Bunu deyin ki, tamaşaçılar bilsin. Ən çox cinlə bağlıdır. Aha, cinlə bağlıdır, mən heç nə anlaya bilmirəm. Cinlə bağlı nə deməkdir? Sən belə sən, ha. Niyə belə? İndi onu danışdıracaq, aha. Cinlə bağlı, göz nəfislə bağlı, cadu ilə bağlı, xəstəliyi deyirəm. Amma maruz eləmişsiniz. Elə vaxt olur, baxır. Baxır, nə eləmək üçün? Sonra? Çox ağırlıq olur, çox göz nəfis olur, o insan çökür. Həbisən ki, dura bilmir ayağa, gözlərini aça bilmir. İyim nə? Əslində, o göz nəfisdən çöküb, amma elə bilir ki, xəstəlik. Hələ bir xəstəlik, gedir həkim-həkimdə, heç nə yoxdur səndə. Bu insan ilə belədir, yuxusu gəlir, danışmaq istəmir, işə gedə bilmir. Deyirsən ki, işə gedən vaxtı cadı qoyulur ayağını... Yəni, cadı inanmayan insan heç ona cadı batmır. Bunu yazıca saxlayın. O insan ki, cadı inanmır, boşdur o cadı onun üçün. Heç o cadı batmaz ona. Deyirsən, gəl deyirlər ki, anam cadıdan öldü. Xeyr, Allah yazır qədəri. Cadı heç kəs ölmür. İnanmayanda batmır. Yox, heç o batmır. Yox, inanmayasın. Ancaq ki, anam ölüb, atam ölüb, cadıdan ölüb. Yox, cadıdan heç kəs ölə bilməz. Xəstələnir, işdən çıxa bilir, işi düz getmir. Odur. Anadan olanda Allah talı sənə qədərvi yazır. Onu necə bilmək olar ki, mən anam ölüb, yox, elə şey ola da bilməz. Mən şey inanmıram. Toma xanım, bu ax kostümlü oğlanın belə görüntüsünə bilinir ki, bu inanmır. Səbirsizdir. Yox, sağ xanım, inanmamak yox. Yəni o... Göz nəzər elə bir şeylər, yəni elə bir şeylərə inanıram əslində. Ancaq ki, Allah sevdiyi bəndəsini özü qoruyur yəni. Bax, bu dünya yalan bir dünyadır. Əsl dünyada cavab verəcəksiniz. Əzizlərimə, yaxşı günlər arzulayıram. Həmişə uca gəlsin. Sizə ad veriləcək inşallah. Ad görürəm sizdə. Ad veriləcək. Nə yaxşı, nə yaxşı. Birinci sizi... İnşallah, ad çıxır sizə. İnşallah. Sizə səfərlər çıxır. Səməd mənim, qəşəni olsa səfərdəsə, həmişə səfərdəsə. Ancaq bu səfər qeyri-adi səfər olacaq, inşallah. Sizə yaxşı günlər arzulayıram, Sərxan müəllim. Çox sağ olun ki, mənə yaddan çıxarmamışsınız, dəvət eləmişsiniz. Buradakı hər bir mənə bağlarımdır, qardaşlarımdır. Hamısını uğurla, əziyyətimizi çəkirsiniz. Hamımızı öpüb bağlı. Çox sağ olun, təşəkkür edirəm. Mən bir daha sonda Qolt Bakıya özlərini təşəkkürümü bildirəm. Mən də yəni, yüksək, hər bir kəsdən, göz nəfisdən uzaq olasan, iki də sən elə udar deyib ki, udardan qutarmısan. Çox böyük udar deyib, ha. Allah səni qoruyub. Çox sağ olun, təşəkkür edin. Bir qoşaq, təzədən səninlə, bir ağaç başaq. Bir məhul güllərə dönən deyiləm. La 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 la
Ben unuttum çay vermemişimi. Gelin evinizde içersiniz. Evinin donatları verilişinin sponsoru Gold Bak.